İşğaldan azad edilmiş ərazilərdə yolların çəkilişinə xərclənən vəsaitin həcmi açıqlanıb. Zəngəzur dəhlizinin iqtisadi inteqrasiyada rolu Niapolda təqdim edilib. Azərbaycan qazının Bolqarıstana ötürülən Yunanıstan-Bolqarıstan birləşdirici kəmərinin qızıl qaynağı həyata keçirilib. Bu və digər xəbərlər haqqında daha ətraflı. Studiyada Səbuhi Vaqifoğlu iqtisadi xülasəyə nəzər salaq. İşğaldan azad edilən ərazilərdə ötən il yerinə yetirilən 16 avtomobil yolu layihəsinin icrasına xərclənən vəsait açıqlanıb. Nazirlər Kabinetinin ötən ildəki fəaliyyəti haqqında icmal hesabatında qeyd edilib ki, bu rəqəm 1 milyard 590 milyon manatdan çox olub. Vəsait həmin avtomobil yolları layihəsinin icrası və bu ərazilərdə istifadə üçün maşın mexanizm alınması üçün sərf edilib. Vətən müharibəsi dövründə avtomobil yollarına və yol qurğularına dəymiş ziyanın aradan qaldırılması məqsədilə ayrılmış vəsait hesabına isə 2021-ci ildə Naftalan şəhərində Göranboy, Daşkəsən və Tərtər rayonlarında ümumilikdə 44,2 kilometr asfalt beton örtüklü avtomobil yolu və 2 ədəd körpü bərpa olunub. Vergi daxil olmaları artıb. Belə ki, qeyri-neft sektorunda müşahidə edilən müsbət dinamika şəraitində bu ilin yanvar-fevral aylarında tədiyyə növləri və sahələr üzrə vergi daxil olmalarında ötən ilin müvafiq dövrü ilə müqayisədə əhəmiyyətli artımlar müşahidə olunub. Azərbaycanda Buzovna Maştağa, Qala və Zirə neft yataqlarının daxil olduğu blok bərpa olunacaq və işlənməsinə başlanacaq. Bununla bağlı Milli Məclisə yeni qanun layihəsi daxil olub. Layihəyə əsasən, Nazirlər Kabineti tərəfindən sazişdə iştirak edən padratçıya verilən Azərbaycan Respublikası hökumətinin təminatı və öhdəlikləri qəbul ediləcək və onların həyata keçirilməsinə icazə veriləcək. İpoteka və Kredit Zəmanət Fondu 2021-ci ili 9503 milyon manat mənfəətlə başa vurub. Bu, 2020-ci ilə müqayisədə 31,5% çoxdur. Yanvarın 1-inə İpoteka və Kredit Zəmanət Fondunun kredit portfeli 1 milyon 411 min manat olub ki, bu da 1 il əvvələ nisbətən 24,1% artıqdır. Hesabat dövründə fondun cəlb etdiyi vəsaitlərin məbləği isə 21,4% artaraq 1 milyon 131 min manata məcbur kapital isə 9,8% artaraq 9 milyon manata çatıb. İndiyə qədər Azərbaycandan 150-dən çox toxumçuluq təsərrüfatı elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyatdan keçib. Həmin təsərrüfatlar 52 min hektar sahə üzrə payızlıq əkinlər barədə məlumatları ektisə daxil edib. Sistemdə toxum modulu bu ildən fəaliyyətə başlayıb. Modulda toxumluq əkin bəyanlarının qəbulu, aprobasiyası, o cümlədən istehsal olunmuş toxumların sertifikatlaşması kimi proseslərin ayrı-ayrı mərhələləri elektronlaşdırılıb. Martın 25-də baş tutmuş son ticarət sessiyası zamanı 1,3% bahalaşmış neftin qiyməti korreksiya çərçivəsində düşüb. Şimal dənizində hasil olunan Brent neftinin iyun futuresləri 2,63% ucuzlaşaraq 1 bareli 114,28 ABŞ dollarına satılıb. WTI neftinin may futureslərinin qiyməti isə 3% düşərək 1 bareli 110,48 dollar təşkil edib. Amerika Birləşmiş Ştatları dollarının möhkəmlənməsi və ABŞ-ın dövlət istiqrazlarının gəlirliyinin artması fonunda qızılın qiyməti düşüb. New York'un COMEX birjasında qızılın aprel futuresləri 0,54% yaxud 10,6 ABŞ dolları ucuzlaşaraq bir unsiyası 1,943,6 ABŞ dollarına satılıb. Gümüşün may futureslərinin qiyməti isə 1,14% düşərək bir unsiyası 25,323 ABŞ dolları təşkil edib. Fitch Beynəlxalq Reytinq Agentliyi Rusiyanın reytinglərini ləğv edib. Agentliyin açıqlamasında deyilir ki, reytinglər ölkəyə qarşı tətbiq olunan sanksiyalarla əlaqədar ləğv edilib. Rusiyanın milli və xarici valyutada emitent defoltunun reytingi C səviyyəsində idi. Qeyd edək ki, martın 15-də Avropa İttifaqı Rusiyada fəaliyyət göstərən hüquqi şəxslərə və təşkilatlara kredit reytinglərinin verilməsini qadağan edib.
Bitcoin'in dəyəri bugündən başlayaraq aktiv şəkildə artmağa başlayıb və artıq 47 min ABŞ dolları səviyyəsini keçib. Kriptovaluta birjasında Bitcoin'in dəyəri 5,9% artaraq 47,250 dolar təşkil edib. Qeyd edək ki, yanvar ayında Bitcoin'in dəyəri 17% azaldığı halda fevral ayında kriptovaluta 12% bahalaşmışdı. Zəngəzur dəhlizinin iqtisadi inteqrasiyada rolu Neapolda təqdim edilib. İtaliyanın Neapol şəhərində keçirilən sülh naminə tərəfdaşlıq konsorsiumunun tədqiqat qrupunun tədbirində qeyd olunub ki, Zəngəzur dəhlizi mövcud reallıqlar şəraitində regional iqtisadi inteqrasiya və sülh üçün ən pragmatik və optimal variantdır. Eyni zamanda dəhlizin Azərbaycanın bu vaxta qədər icra etdiyi Bakı-Tbilisi-Ceyhan, Bakı-Tbilisi-Qarx, Cənub qaz dəhlizi və s. kimi mega layihələrdə olduğu kimi qlobal ticarət və enerji dəhlizlərinin effektivliyinə töhfə verdiyi, həmçinin bütün region ölkələrinin marağına uyğun unikal layihə olduğu vurğulanıb. Davam edirik. Azərbaycan qazının Yunanıstandan sonra Bolqarıstana ötürülməsini təmin edən Yunanıstan-Bolqarıstan birləşdirici kəməri interkorrektor mart ayının 25-də Trans-Adriatik qaz boru kəmərinə qızıl qaynaq edildi. Bu isə imkan verəcək ki, Bolqarıstan Azərbaycandan 1 milyard kubmetr mavi yanacaq alsın, gələcəkdə isə əlavə qaz həcmlərinin digər Şərqi Avropa ölkələrinə ötürülməsini təmin etsin. Ətraflı əməkdaşımız Əli Rızayevin süjetində. 25 mart tarixində Azərbaycanın qaz ixracı ilə bağlı vacib hadisə baş verdi. Azərbaycan mavi yanacağının alıcılarından biri Bolqarıstan qaz həcmlərini idxal etmək üçün Yunanıstan-Bolqarıstan birləşdirici kəmərinin qızıl qaynağını həyata keçirdi. İnterkonnektor adlandırılan bu kəmər fiziki olaraq TAP-la birləşdirildi. Hazırda kəmərin istismar vəziyyətinə gətirilməsi üçün test işlər aparılır. Enerji məsələləri üzrə ekspert İlham Şaban deyir ki, sistemin Bolqarıstanın qaz paylayıcı şəbəkəsinə qoşulması iyun ayında gözlənilir. Sentyabrdan isə Azərbaycan mavi yanacağı bu ölkəyə ixrac ediləcək. 1 milyard kubmetr qazı müqavilə üzrə hansı ki 2013-cü il sentyabrın 19-unda imzalanıb, Şahdəniz konsorsiumu ilə onu qəbul etməyə hazır olacaq. Hazırda Bolqarıstan o illik olaraq 3 milyard kubmetrə qədər qaz istehlak edir. Tamamilə Rusiya qazından asılıdır. Məhz ötən ildən ilk dəfə olaraq o Azərbaycan qazı hesabına öz qazını şaxələndirməyə başlayıb. Məsələ burasındadır ki, ötən ildən başlayaraq Bolqarıstan Azərbaycandan barter yolu ilə 300 milyon kubmetrdən çox qaz alıb. Türk axını vasitəsilə Bolqarıstandan keçməklə Yunanistana ötürülən 300 milyon kubmetr Rusiya qazı Bolqarıstanda saxlanılıb. Azərbaycandan TAP vasitəsilə Yunanistana ötürülən eyni həcmdə əlavə mavi yanacaq isə əvəzində bu ölkədə saxlanıldı. Hazırki kəmərin ötürücülüyü qabiliyyəti də kifayət qədər çoxdur, 3 milyard kubmetr. Bolqarıstan isə Azərbaycandan 1 milyard kubmetr qaz almaqla bağlı müqavilə imzalayıb. Bu deməkdir ki, Bolqarıstan daxili qaz tələbatının 30%-dən çoxunu Şahdənizdən almaqla öz tələbatını şaxələndirəcək. Həmçinin Bolqarıstandan sonra digər Şərqi Avropa ölkələrinə də qaz ixracı mümkündür. Bu ölkədən Serbiyaya uzanan qaz kəməri var. Ötən əsrin 80-ci illərindən mövcud olan, hazırda isə fəaliyyət göstərməyən Trans-Balkan qaz kəməri ilə Rumuniya və Moldovaya da mavi yanacaq ötürmə imkanları var. Bu baxımdan Azərbaycanın o istər TAP-ın, istərsə də Cənub qaz dəhlizinin ümumən genişləndirilməsi ki gündəmə artıq gəlib, o zaman o əlavə həcmləri də alıb digər qonşu ölkələrə və o cümlədən də özünün ehtiyacları üçün daha çox qaz idxal etmək imkanlarına malik olacaq. Artıq rəsmi Safi Azərbaycandan əlavə qaz həcmləri almaq üçün SOKAR-a müraciət edib. Görünən odur ki, Azərbaycanın Avropa ölkələrinin enerji tərcizatında rolu yüksəlir. Əli Rızayev, Fərhad Quliyev, Mümtaz Xəlilzadə, İqtisadiyyat Xəbərləri. Rusiya ilə Avropa İttifaqı arasında mavi yanacaq böhranı davam edir. Belə ki, Rusiya Prezidenti Vladimir Putin Nazirlər Kabinetinə, Rusiya Federasiyası Mərkəzi Bankına və Qazproma martın 31-nə dək satdığı qazın pulunun rubllə alınması üçün tədbirlər həyata keçirməyə tapşırıb. Bu tələb Avropa İttifaqı ölkələrinə və rubllə məhdudlaşdırıcı tədbirlər tətbiq edən digər dövlətlərə şamil olunur. Rusiya Prezidenti Vladimir Putinin Nazirlər Kabinetinə tapşırığı, ixrac etdiyi qazın rubllə satılması üçün tədbirlər planının hazırlanmasıdır. Bir sözlə, Rusiya Avropaya mavi yanacaq üçün ödənişi rubllə tələb etməkdə israrlıdır. Bəzi analitiklər hazırda Rusiyanın petrodollar sisteminə meydan oxuduğunu hesab etsə də fərqli düşünənlər də var. Onlara görə neft, qaz, qızıl və digər əmtəələrin qiymətləri dollarla müəyyən edildiyindən
hesablaşmalar da dollar üzerinden aparılır. Həmçinin Gazprom'un bağladığı müqavilələrdə də qiymətin dollar və avro ilə təyini qəbul olunur. Bu mövcud müqavilələrin pozulması deməkdirsə, o halda Rusiyanı əlavə olaraq beynəlxalq məhkəməyə verə bilərlər və zərərləri ödəməsini tələb edə bilərlər. Avropa İttifaqı yenidən dəyərlər yoxsa qaz adlı imtihan qarşısındadır. Amerika Birləşmiş Ştatları və Böyük Britaniya böyük ehtimalla bu addıma qarşı daha sərt addımlar atacaq. Çin Rusiyanın bu addımını dəstəkləsə, Rusiyanı çıxılmaz dalana doğru addımlar atmağa təşviq edərək özünü hansılı vəziyyətə salmaq niyyətini aşkar edəcək. Hər bir halda Rusiya özünü daha çox sığortalamaq üçün bu addımı atdı. Avropanın buna adekvat cavabı nə olacaq? Yaxın müddət ərzində Rusiya qazını bir və ya iki ölkənin qazı ilə əvəzləmək mümkün deyil. Hətta bunu Qatar qazı da əvəzləyə bilməyəcək. Hətta bunu deyək ki, istərsə Səudiyyə Ərəbistandan gələn qaz, istərsə Amerikanın özünün qazı bunu bir ölkə əvəzləyə bilməz. Amma hər bir halda Avropanın Rusiyadan qaz asılılığını aradan qaldırmaq üçün tədbirlər görüləcək. Ekspert hesab edir ki, istənilən halda Rusiya üçün bu addımın heç bir iqtisadi əlavə gəliri olmayacaq. Əksinə, konvertasiyalarda ucuzacaq. Rublun sərbəst dönərli valyuta olmaması isə satış mexanizmini yubadacaq və Avropa müqavilə şərtlərinə əsas gətirərək vaxt udacaq. Əgər müqavilənin bir elementi dəyişilirsə, o zaman bütün müqaviləyə, o cümlədən qiymətlərə yenidən baxmaq lazımdır. İnanmıram ki, rublla ödəniş tələbi Rusiyanın sanksiyalardan yan keçməyinə kömək etsin. Lakin onlar müqavilə şərtlərini dəyişmək istəyirlərsə, o zaman müzakirə ediləcək çox məsələ var. Bu zaman bir sual yaranır. Rusiya qazı kəsərsə nə olacaq? Bu dəfə Ukraynanın Avropa İttifaqından tələb etdiyini Rusiya özü edəcək və təsir mexanizmini itirəcək. Bundan başqa hesablamalara görə Rusiya Avropa İttifaqı ölkələrinə ildə 160 milyard kubmetr qaz satır. Ölkənin daxili anbarlarının həcmi isə cəmi 60 milyard kubmetrdir. Əlbəttə, yaxın perspektivdə Rusiyanın addımı bazarlarda siyasi və iqtisadi şok effekti yaratmağa yönələcək. Lakin orta və uzaq perspektivdə Birləşmiş Ştatlar və Avropa Rusiyadan fərqli olaraq xaosu idarə etmə bacarığı nümayiş etdirəcək. Rövşən Əliyev, İqtisadiyyat Xəbərləri. İqtisadiyyat xəbərlərinə baxırsınız. Ukraynada münaqişənin uzanması xammalın bahalaşmasını sürətləndirir. Son bir ayda bütün strateji xammal məhsulları bahalaşsa da, Avropalıları ən çox narahat edən qazın qiymətləridir. Bəs bunun səbəbi və çıxış yolları nədir? Avropa ölkələri qaz problemini həll etmək üçün kollektiv müqavilə prinsipindən istifadə edəcəklər. Avropa İttifaqının Brüsseldə keçirilmiş növbədən kənar sammitində Avropa Komissiyasına müvafiq mandat verilib. Artıq Avropa İttifaqına üzv ölkələr üçün qaz alınmasına dair danışıqları Avropa Komissiyası aparacaq. Qaz ümumi alınsa da ölkələrin ehtiyacına uyğun paylanacaq. Avropa bu üsuldan artıq bir dəfə koronavirus əleyhinə vaksin alınmasında istifadə edib və səmərəli olub. Burada sadə iqtisadi qanun işləyir. Alınan məhsulun həcmi nə qədər çox olsa, qiymət o qədər aşağı düşür. Qrup şəklində alış və uzun müddətli müqavilələrin birgə müəyyən edilməsi qiymətləri aşağı salmaq üçün ən yaxşı vasitədir. Avropa Komissiyası alışın 75%-ni reallaşdıra bilər. Belçika hökuməti də başlıca problemin qiymət olduğu qənaətindədir. Bizim qaz təchizatı ilə bağlı problemimiz yoxdur, lakin qiymətlər çox bahadır. Bununla belə, ekspertlər ifrat optimizmə əsas görmürlər. Avropa ölkələrindəki qaz anbarlarının doluluq səviyyəsi 25% həddindədir. Bugün Avropa ölkələrinin qaz ehtiyacının orta hesabla 45%-ni Rusiya ödəyir. İttifaqın ən böyük sənaye ölkəsi olan Almaniyanın qaz təchizatının 55%-i Rusiyadan gəlir. Finlandiya, Macaristan və Çexiya isə demək olar bütünlüklə Rus qazından asılıdır. Fransanın Enerji Tənzimləmə Komissiyasının rəhbəri Jean-François Karenko isə daha konkret təklif irəli sürüb. O iddia edir ki, elə bu saatdan etibarən Avropalılar qaza və elektrikə qənaət etməlidirlər. Əks halda gələn qış çox ağır olacaq. Vüqar Ələsgərov, Nuray Mustafa, İqtisadiyyat Xəbərləri. Davam edirik. Amerika Birləşmiş Ştatları daxili və xarici tələbin qarşılanması üçün neft hasilatı həcmini artıracaq. Bunu Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin baş müşaviri Amos Hochstein Dubayda keçirilən Qlobal Enerji Forumunda deyib.
Amerika Birleşmiş Ştatları həm daxili, həm də dünya bazarında kifayət qədər tələbin təmin olunması üçün hasilatın artırılmasına çalışır. Amerika Birleşmiş Ştatları hasilatı sutkada 900 min, 1 milyon barel artıra bilər. Washingtonla yanaşı digər ölkələr də hasilat həcmini artırmağı planlaşdırır. Məsələn, Kanada bu il neft hasilatını artıracağını bildirib. Xırdalanda Central Klinik Xəstəxanasının açılışı olub. Mart ayının 26-sından fəaliyyətə başlayan xəstəxana ən son standartlara cavab verən yeni tibb mərkəzi kimi pasiyentlərin ixtiyarına verilib. Central Klinik Tibb Mərkəzi Xırdalan qəsəbəsi Heydər Əliyev prospektində Kristal Abşeruna məxsus yaşayış kompleksində yerləşir. Tibb Mərkəzinin direktoru Ruslan Rızayev bildirib ki, mərkəz tibbi avadanlıq və texniki təchizatına görə ölkəmizdə bu sahədə ən müasir standartlara cavab verən mərkəzlərdən biridir. Ambulator və diaqnostik hissələrdən ibarət klinikada mamaginekologiya, endokrinologiya, pediatriya, kardiologiya, urologiya, daxili xəstəliklər, nevrologiya, tibbi laboratoriyalar, radiologiya, mərkəzi sterilizasiya kimi bütün əsas tibbi xidmət sahələri fəaliyyət göstərəcək. Klinikamız ən müasir avadanlıqlarla təmin olunub, ən peşəkar həkim kollektivi ilə təchiz olunub. Biz artıq burada, bu bölgədə yaşayan insanların sağlığının keşiyində durmağa hazırıq. Müəssisənin kliniki laboratoriya şöbəsində quraşdırılan avadanlıqlar laborator müayinələri yüksək keyfiyyət və dəqiqliklə, həmçinin qısa müddətdə icra etmə xüsusiyyətinə malikdir. Kliniki kimyəvi laboratoriyada tamamilə avtomatlaşdırılmış nəzarət sistemi mövcuddur. Belə hörmətli tamaşaçılar, bugünlük bu qədər. Aztv xəbərin əsas buraxılışını isə saat 20:00-da həmkarım Samirə Mustafayevanın təqdimatında izləyə bilərsiniz. Sağ olun, salamat qalın.